Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Azərbaycanı tanıyaq və tanıdaq demək üçün yenidən birlikdəyik. Mən Azərbaycanlıya milli bilik yarışması növbəti buraxılışı ilə görüşünüzə gəlib. Yarışmamızın 2-ci Respublika Çempionatı davam edir və bugün bilik meydanımızın qonaqları Qəbələ gəncləridir. Bugün Qədim Gözəl Qəbələnin 10 intellektualı öz aralarında yarışacaq və qalib gələn gənc növbəti mərhələdə ilin qalibi adı uğrunda mübarizədə bölgəsinin də iştirak etməsi üçün səy göstərəcək. Ona görə də bugünkü iştirakçıların üzərində 2 qat məsuliyyət var. Ümid edirik ki, onlar bugün maraqlı oyun nümayiş etdirəcəklər. Gəlin, bütün yarışma iştirakçılarımıza Uğurlar arzulayaq və onlarla tanış olaq. Beləliklə, tanışlıq. Jalə Səfərəliyeva. İmran Nəzirli. Turac Tahirova. Vüsal Zeynalov. Aysu Eyyublu. Gülsüm Quluyeva. Tural Məmmədov. Asiman Baxışova. Məlik Cabbarlı və Fidan Cəfərova. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, onu da qeyd edelim ki, Milli Bilik yarışmamızın onlayn versiyası da mövcuddur. Hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub, lazımı proqramı yükləyib, Milli Bilik yarışmamıza onlayn şəklində qoşula bilərsiniz. Onu da deyim ki, sual bazası yenilənib və Azərbaycan haqqında yeni-yeni məlumatlar və faktlar sizi gözləyir. İndi isə hörmətli iştirakçılar, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun əsnasında mən hər turun qaydaları haqqında məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzda qaydalarımız belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səslənəcək. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Qəbələ şəhəri hansı qədim dövlətimizin paytaxtı olub? Vaxt getdi. İmran Nəzirli. İmran, buyurun cavabınız. Qədim Albaniya. Bəli, Qafqaz Albaniyasının paytaxtı olub. Düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın iştirakçısı İmran Nəzirlidir. İmran, buyurun. İmran, xoş gördük. Xoş gördük. Uğurlar arzu edirik sizə. Çox sağ olun. Və gəlin ilk öncə özünüz haqqında tamaşaçılarımıza qısaca olaraq məlumat verəsiniz. Mən Nəzirli İmran, 2000-ci ildə Qəbələ rayonundan anadan olmuşam. 2006-cı ildə Qəbələ rayon, Tüntür kənd, Muntuzov Müşfiq adına tam orta məktəbin birinci sinifə daxil olmuşam. 2017-ci ildə həmin məktəbdən məzun olmuş, elə həmin il Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəsi Akademiyasının hüquqşünaslıq ixtisasına 695 balla qəbul olmuşam. Mütaliyəni sevirəm, xüsusilə klassikləri. Vaxt tapdıqca da Alman futbolunu izləyirəm. Bavariya klubu nazar keçir. Bavariya klubu nazar keçir. Klassikləri sevirsiniz. Hansı klassikləri sevirsiniz? Hansılarını oxuyursunuz? Fyodor Dostoyevski, Lev Tolstoy, Anton Çexov, Viktor Hugo, İngilis ədəbiyyatından Dreyzer. Ən çox sevdiyiniz əsər varmı? Səfillər, Viktor Hugo. Aydındır. Həqiqətən çox gözəl əsərdir, monumental əsərdir. Sizə bir də uğurlar arzulayırıq və İmran, biz oyun turundayıq, oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz, çünki hər mövzuda 3 sual var və ümumilikdə isə 9 suala cavab vermək lazımdır. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə 20 saniyə vaxt veriləcək sizə. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçimə, buyurun. Olsun, tarix və etnografiya. Tarix və etnografiya. İmran tarix və etnografiyanı seçdi və biz İmranla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Tarix və etnografiyanın birinci sualı. İkinci əsrdə yaşamış Klavdi Ptolomey hansı dövlətin 29 şəhərinin adını çəkir? Vaxt getsin? Getsin. Vaxt getdi. Dayansın vaxt. Dayandıraq vaxtı. Buyurun. Qədim Albaniya. Bəli, qədim Albaniya dövlətdir. Düzdür. O da bir təsadüfdür ki, həm seçim turunda sualın cavabı Albaniya idi, həm də tarix və seçdiyiniz mövzunun birinci sualı. Növbəti sualı keçək. Eldənizlər dövlətinin paytaxtı Naxçıvanda tikilmiş Qoşa Minarə abidəsi, Yusif İbn Küseyir türbəsi neçənci əsrdə inşa edilmişdi? Vaxt getsin. Vaxt getdi. Dayansın, dayansın vaxt. Dayansın vaxt. 12-ci əsrdə. 12-ci əsrdə deyirsiniz. Bu abidələr 12-ci əsrdə. 1162-ci. Bəli. Və
Və üçüncü sual. 19-cu əsrdə yaşamış Əhməd bəy Cavanşir Qarabağ namə kitabında bu qalanı, şəhəri İranlılar üçün Zaqafqaziyanın açarı, Ruslar üçün isə İranın qapısı olduğunu yazırdı. Bu qala, bu şəhər hansıdır? Vaxt geçsin. Vaxt geçsin. Qala, şəhər, məhkum qala, şəhər. O, sualda elə ona görə qala şəhər gedir. Qarabağ namə kitabında. İmran, buyurun. Köməkdən istifadə edəcək. Köməkdən istifadə eləyək. Səyyad. Buyurun, kim? Səyyad, buyurun. Səyyad Yusifli, Dövlət İdarəçiliyi Akademiyası Hüquqşünaslıq 1-ci kurs. Mənim fikrimcə bu Şuşa qalasıdır. Səyyadın fikrincə bu Şuşa qalasıdır. Bəli, razıyam. Razısınız, Şuşa şəhəridir, bəli. Beləliklə, tarix və etnografiyanı bitirdiniz və növbəti mövzuya keçid almalıyıq. Buyurun. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat. İmran dil və ədəbiyyatı seçdi və biz İmrandan dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Qarşınızda yazılıb bu söz. Bu sözdə vurğu birinci hecəyə düşdükdə bu söz hansı nit hissəsinə aid olur? Vaxt getdi. Hansı sözdür? Vaxt dayansın. Vaxt dayansın. İmran, hansı söz yazılıb? Dimdik. Vurğu birinci hecəyə düşdükdə bu söz hansı nit hissəsinə aid olur? Sifət. Sifətə aid olur. Dimdik nə deməkdir? Dimdik. Dimdik isim kimi. Yoxsa... Həm... Yo, sifət kimi. Sifət kimi dik sözünün çoxaltma dərəcəsində haqlı. Yəni düppədüz. Düppədüz, bəli. Cavabınız səhvdir ya, yox. Asan sualdır əslində. Bəli, sifət, düzdür. Növbəti sual dil və ədəbiyyatdan, xəbər, xitab və mübtədadan hansı söz cümlə iştirak edə bilər? Necə? Xəbər, xitab və mübtədadan hansı söz cümlədə iştirak edə bilər? Vaxt getdi. Söz cümlə bilirsiniz. Sual, var sual qarşıda. Biraz qaranlıq. Xəbər, xitab və mübtədadan hansı, yəni bu üçündən hansı söz cümlədə iştirak edə bilər? Xitab olsun zaten. Xitab olsun. Bəs. Niyə? Söz cümlə dedikdə orada əlaqədən söhbət gedə bilməzdən mübtəda və xəbər varsa. Mübtəda onsa da tək işlənə bilməz. Mən qəbul edirəm cavabınızı. Cavabınız xitabdır. Cavabınız düzdür. İzahını da mən verim ki, xitab cümlə üzvü olmadığı üçün söz cümlədə iştirak edə bilər. Və üçüncü sual dil və ədəbiyyatdan. Ədəbiyyat sualıdır. Nəsrəddin Şah Almaz Dönüş əsərlərinin müəllifi kimdir? Vaxt getdi. Dayansın. Fikrimcə mən Cəfər Cabbarlı olmalıdır. Fikrimizcə Cəfər Cabbarlı olmalıdır. Bəli. Fikriniz tamamilə doğrudur, Cəfər Cabbarlı. İmran, vəziyyət elədi ki, qarşınızda 3 sual var. Bəli. Və bir mövzu və bir kömək şansınız da var. Və üçüncü mövzu olaraq... Ümumi mövzu. Ümumi. İmran ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Atdan hündür, itdən alçaq. Bu tapmacanın açması nədir? Vaxt getdi. Atdan hündür, itdən alçaq. İpucu üçün sizə deyim ki, bu bir atributdur. Belə.
Köməkdən istifadə eləmək lazım. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, kim cavab vermək hazırdır? Nəzrin Şükürova, Dövlət İdarəçi Akademiyası, Hüquqşünaslıq 1-ci kurs. Mənim fikrincə bu yəhərdir. Nəzrin xanımın fikrincə bu yəhərdir. Qəbul edək, onsuz da versiyam yoxdur. Qəbul edirsiniz, versiyanız yoxdur. İmran, yəhəri atın üstünə qoyanda atdan hündür olur. Yerə qoyanda isə itdən alçaq da olur. Yəhərdir, bəli, düzdür. Növbəti sual. Musiqi ədəbiyyatlarında Ərusi Muğam, yəni Muğamların gəlini adlanan əsas muğamımız hansıdır? Vaxt getdi. Əsas muğamımız, muğamların gəlini. Ümumiyyətlə, muğamlarımızdan xəbərimiz var. Yox. Onda çətin olacaq. Dünyada tanınmış rejissorlar da öz filmlərində bu muğamın musiqisindən, bu muğamdan istifadə eləyiblər. Çox gözəl muğamdır və çox həqiqətən də onu muğamların gəlini adlandırıblar. Buyurun cavabınız İmran. Təəssüflər olsun ki, köməyiniz yoxdur. Köməyiniz olsaydı, bəlkə kimsə sizə kömək edə bilərdi. Amma təəssüf olsun ki, İmran, biz çox gözləyə bilməliyiz. Versiyam yoxdur. Versiyanız yoxdur. Çox təəssüf. Gəlin, yoxlayaq. Sizdə kömək olsaydı, zalda əyləşən bizim qonaqlarımız sizə kömək edə bilərdi, ya yox? Kimin nə versiyası var? Hansı? Şuur. Seyirgah. Elə görürəm ki, köməyiniz olsaydı da, kömək eləyən olmayacaqdı. Bu, Bayatı Şirazdır. Bayatı Şiraz. Ən belə gözəl muğamlarımızdan biridir. İmran, çox təəssüf. Hətta onun balaca fraqmenti 20 yanvar metro stansiyasında, deməli, vaqonlarda səslənir. İmran, 8-ci sualdan, deyəsən, bizi oyunumuzu tərk edirsiniz. Çox üzücüdür. Amma biz sizə uğurlar arzulayırıq. Bu oyundur, yarışmadır. Uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Qəbələ rayonunun ərazisində yerləşən məşhur qış-yay turizm istirahət kompleksi hansıdır? Vaxt getdi. Asiman Baxışova. Asiman xanım, buyurun cavabınız. Tufandağ. Bəli, bu Tufandağdır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Asiman Baxışovadır. Asiman xanım, buyurun. Asiman xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə. Və gəlin tamaşaçılarımıza özünüz haqqında məlumat verin. Mən Baxışova Asiman, Hacı Baba qızı. 2001-ci ildə Qəbələ rayonu Bunud kəndində olmuşam. 2007-ci ildə Qəbələ rayonu Bunud kənd tam orta məktəbinin birincisinə daxil olmuşam. Hal-hazırda isə bu məktəbi bitirmişəm. Üçüncü ixtisas qrupu üzrə hazırlaşıram. İmtihanı yəqin vermişsiniz, birinci imtihanı. Və? 616 bal toplamışam. 616 bal. Heç pis göstərici deyil, bəncə. Əla göstəricidir və üçüncü ixtisas qrupu üzrə. Bəs hansı ixtisası seçmək istəyirsiniz? Hələ tam onu müəyyən etdim. Yəni, ikinci qəbulu verəsəyəm ondan sonra. Yox, ümumiyyətlə. Ümumiyyətlə, yəni, hüquq istəyirəm. Hüquq. İkinci qəbul nə vaxt olacaq? İyulun 26-sı. İyulun 26-sı. Biz sizə uğurlar arzulayırıq. Və Asima xanım, oyun turumuzun şərtləri yadınızdadır yəqin ki. Elə isə gəlin keçək mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Asiman dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Amma, gahda, halbuki sözləri hansı köməkçi nit hissəsinə aid sözlərdir? Vaxt geçsin. Vaxt saxlayaq. Buyurun. Bağlayıcı. Bağlayıcıdır. Təbii ki, bağlayıcıdır. Düzdür. Növbəti sual. Təzəcə yerinə girmişdi ki, kimsə onu çağırdı.
Bu tabiri mürəkkəb cümlə, zərflik, budaq cümləsinin hansı növündədir? Geçsin vaxt. Xeyr. Buyurun. Zaman. Hı? Zaman. Zaman budaq cümləsi. Tamamilə doğru. Və üçüncü sual. Ədəbiyyat sualıdır. İlyas Əfəndiyevin 1960-cı ildə yazdığı Səriyyə, Adil, Qərib Can kimi obrazların iştirak etdiyi romanı necə adlanır? Vaxt getdi. Saxlayaq. Saxladım. Körpü salanlar. Körpü salanlar. Afərin, düzdür. Asma xanım, beləliklə dil və ədəbiyyat mövzusu bitdi. Bütün suallara elə vaxt getmədən cavab verdiniz və növbət mövzuya keçid almalıyıq. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Asiman tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Bizim eradan əvvəl 4-cü əsrin 20-ci illərində yaranmış bu dövlətin qərbində Zaqros, şimalında Qaradağ dağ silsiləsi yerləşirdi. Bu hansı dövlətdir? Atropatena. Atropatena? Bəli. Bəli, bu Atropatena. Növbəti sual. Yüksək zümrələrin ağalığına qarşı yönəlmiş bu hərəkat 481-529-cu illəri əhatə edir. Əsas ideyası ədalətli cəmiyyət qurmaq, insanlar arasında əmlak bərabərliyi yaratmaq olan bu hərəkat hansıdır? Məzdəklər hərəkatı. Tamamilə doğrudur, Məzdəklər hərəkatı. Və üçüncü sual. Bu şəxs General İbrahim Ağa Vəkilovun oğludur. Birinci Dünya Müharibəsində Qərb cəbhəsində mühəndis alayında vuruşurdu. Döyüşdə göstərdiyi igidliyə görə müqəddəs Georgi ordeni ilə təltif edilən bu cəsur polkovnik kimdir? Vaxt getdi. Soyadı adı məlumdur da yəni bilin. İbrahim Vəkilovun oğludur. Bəs adı? Vaxt bitdi, Yasima xanım. Qalib Ağa Vəkilov. Necə? Qalib Vəkilov. Qalib Vəkilov deyirsiniz. Bəli, bu Qalib Vəkilovdur, düzdür. Yasima xanım, qarşınızda bir mövzu qalıb və üç sual, iki kömək şansınız var. Buyurun, seçə bilərsiniz. Ümumi mövzu. Ümumi mövzu. Asiman ümumi mövzunu seçdi və biz Asimandan ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. El məsələsinə görə, tülkü, tülkülüyünü sübut edincə aqibəti məhz belə olur. Söhbət nədən gedir? Vaxt getdi. Tülküyünü sübut edincə, aqibəti məhz belə olur. Kömək götürmək istəyir. Necə? Kömək götürmək istəyir. Kömək götürmək istəyirsiniz. El məsələlərindən xəbəriniz yoxdur, atalar sözlərindən. Var əslində, amma bu tanışdır. Var əslində, bəlkə sizin versiyanız var. Yox. Versiyanız da yoxdur. Onda kömək. Yaz. Buyurun. Aqil Gülyev, mən fikrimcə bu dərsini boğazından çıxardılar. Aqilin fikrincə, Aqil deyir ki, tülkü-tülküyünü sübut edincə dərsini boğazından çıxardılar. Qəbul edirsiniz? Qəbul edirsiniz. Biz də qəbul edirik. Əsma xanım. Tülkü o qədər iləqər heyvandır ki, o qədər yalancıdır ki, ona inanmırlar və tülküyünü sübut edincə dərsini boğazından çıxarırlar. Bəli, düzdür, təşəkkür edirik. Bir köməyiniz getdi. Növbəti suala keçək. Azərbaycan Respublikasının gerbində hansı ağacın budağını görmək olar? Vaxt getdi. Getməsin. Getməsin. Palıt yatağı. Palıt budağı. Palıdın. Bəli. Düzdür. Beləliklə, Azima xanım, biz gəlib çatdıq 9-cu suala. Və bu suala düzgün cavab versəz, siz finala keçirsiniz. Bir köməyiniz var, ona görə
Həyəcanlanmayın. Sual isə belədir. Bakı metropolitenində 2002-ci il dekabrın 10-da istifadəyə verilən stansiya hansıydı? Vaxt getdi. Buyurun. Yəni, kömək istəyirəm. Kömək istəyirsiniz. Buyurun. Kim Nəsirov, mənim fikrimcə bu Həzi Aslanov. Axşam mənim fikrimcə bu Həzi Aslanov stansiyası. Mən də onu fikirləşmişdim. Necə? Mən də onu fikirləşmişdim. Siz də onu fikirləşmişsiniz. Bəs niyə demədiniz? Əmin olmaq istədim. Əmin olmaq istədiniz. Əmin oldunuz? Məncə bə. Sizcə. Asma xanım, Bakı metropolitenində 2002-ci ildə Dekabrın 10-da istifadəyə verilən stansiya. İki dəfə Sovet İttifaqı qəhrəmanı olmuş, Həzi Aslanovun şərəfində adlandırılmış Həzi Aslanov stansiyasıdır. Bəli. Təşəkkür edirik, çox sağ olun. Asiman xanım, siz isə finaldasınız. Buyurun. Təbriklər və finalda uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Bu şəlalə gözəl təbiəti ilə seçilən Qəbələ rayonunda yerləşir. Dəmir aparan çayın üzərində yerləşən bu məşhur şəlalə hansıdır? Vaxt getdi. Tural Məmmədov. Tural, buyurun. Fikirləşəm ki, bu Muzuq şəlaləsidir. Və bu həqiqətən də Muzuq şəlaləsidir. Bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Tural Məmmədovdur. Tural, buyurun. Tural, salamlayırıq sizi. Sağ ol. Necəsiz? Şükür Allah, yaxşı. Yaxşı olun. Uğurlar sizə. Və gəlin əvvəlcə sizlə tanış olaq, buyurun. Mən Tural Məmmədov 2001-ci ildə Qəbələ rayonunun Bunut kəndində anadan olmuşam. 2007-ci ildə həmin kəndin Bunut kənd tam orta məktəbinə Birinci sinifə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 11-ci sinifini bitirmişim. Və hansı ixtisas qrupu? İkinci ixtisas qrupunda. İkinci ixtisas qrupu üzrə hazırlaşırsınız. Hansı sahənin, yəni hansı ixtisasın sahibi olmaq? Maliyyətçi olmaq istəyirəm. Maliyyətçi, yəni ikinci qrupu hazırlaşırsınız. Bəli. İmtahanınız olub da artıq. Neçə bal yığmısınız? 685. 685. Çox yaxşı göstəricidir. Sizə uğurlar arzulayırıq. Sağ olun. Demək olar ki, artıq qəbul olunmuşsunuz. İkinci imtihana gedəcəksiniz, yoxsa? Xeyr. Əlbəttə, ehtiyacı da yoxdur. Sizə uğurlar, Tural. Və gəlin birbaşa keçin mövzu seçiminə. Coğrafiyanı seçərim. Təbii, coğrafiyanı. Tural coğrafiyanı seçdi, biz Turalla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Cilavar küləyinin əsdiyi istiqamət hansıdır? Vaxt getməsin, cənub. Cənub və? Cənub, şərq. Və cənub şəhər. Tamamilə doğrudur. Növbəti sual. Respublikamızın ərazisindən axan, uzunluğu 1000 kilometrdən çox olan hansı çay Xəzər dənizinə tökülmür? Vaxt getməsin, Araz. Araz çayı. Kürə tökülür. Bəli, tamamilə doğrudur. Araz çayı. Və üçüncü sual. Saatlı və Salyan rayonları hansı tektonik zonada yerləşirlər? Vaxt getməsin, Kür tektonik çökməsi. Kür dağarası çökəkliyi. Düzdür. Tural, yəqin ki, istərdiniz ki, coğrafiya mövzumuzda 3 yox, 6, 9 sual olsun. Amma qaydalarımıza əsasən 3 sualımız var və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tural tarix və etnografiyanı seçdi və biz Turalla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarixlə aranız necədir bəs? Normal. Normal. Bu xanlıq Quba, Bakı, Şəki, Qarabağ xanlıqları və Kür çayı ilə həmsərhəd idi. Bu xanlığı digər xanlıqlardan fərqləndirən cəhət burada iki hakimiyyətliyin mövcud olması idi. Söz gedən bu xanlıq hansıdır? Vaxt getməsin Şamaxı. Şamaxı xanlığı. İki hakimiyyətlik bəs nə deməkdir?
Yəni ki, orada Məhəmməd Səid və ağası qardaşları bir hakimiyyət eləyirdilər, bir də Hacı Məhəmməd başqa hakimiyyət eləyirdi. Tamamilə doğrudur. Növbəti sual. Ərəblərə qarşı mübarizə aparmaqdan ötürü Cavanşir 654-cü ildə hansı dövlətlə ittifaq bağladı? Vaxt etməsin, Bizans. Düzdür. Və üçüncü sual. 1500-cü ilin payızında Qızılbaşlarla Şirvanşahlar arasında baş vermiş bu döyüşdə Şirvanşahlar məğlub oldular və Fərrux Yasar öldürüldü. Bu hansı döyüş idi? Vaxt getdi. Döyüşün adı yadıma sala bilmədiyimə görə köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz? Cabani. Necə? Cabani. Yadıma düşdü. Kömək ehtiyac qalmadı, mən elə başa düşdüm. Buyurun, cavabınız. Cabani. Cabani döyüşü. Bəli, düzdür. Beləliklə, Tural tarix və etnografiya mövzusu da bitdi. Və iki köməyiniz var, iki köməklə biz üçüncü mövzuya keçid almalıyıq. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Mən əslində elə hiss eləyirdim ki, siz dil və ədəbiyyatı seçəcəksiniz. Olsun dil və ədəbiyyat, Tural dil və ədəbiyyatı seçdi. Biz Turalla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Sənətkarlarımızdan sözündə neçə leksik, neçə qramatik şəkilçi var? Vaxt getdi. Vaxt getməsin. Buyurun. Çar leksiklarımızdan qramatik. Beləliklə, neçə leksik? Bir leksik, üç qramatik. Üç qramatik. Tamamilə doğru. Növbəti sual. Nə eşidibsə desin. Tabeli mürəkkəb cümləsində budaq cümlənin hansı növü işlənmişdir? Vaxt getməsin, tamamlıq budaq cümləsi. Düzdür. Tural. 9-cu sualdır. İki kömək şansınız var. Ədəbiyyatla necə daranız? Elə də yaxşı deyil. Elə də yaxşı deyil, amma bizdə bildiyiniz kimi üçüncü sual ədəbiyyat sualıdır. Amma iki köməyiniz var. Sual belədir. Xidmətçini göndər bu saat Vəzir Mirzə Möhsünü Sərdar Zaman xanı, Müstövfi Mirzə Yəhyanı, Mollabaşı Axund Səmədi yanıma çağırsın. Bu nümunə hansı əsərdəndir? Vaxt getdi. Yəni, bu əsərdə olan obrazların adları. Köməkdən istifadə eləyəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Kim köməkləsin sizə? Dəqiq bilən. Biz bilmirik, dəqiq bilən var ya yox, ona görə. Oğuz köməkləsin. Xanım, buyurun. Pərşan Mikayılı, Bakı Slaviyan Universiteti, 4-cü kurs, tərcümə fakültəsi. Mənim fikrimcə bu, aldanmış kəvakib əsərdir. Mirzə Fətəli Axundovun aldanmış kəvakib əsəri. Qəbul edirəm. Mirzə Fətəli Axundzadənin aldanmış kəvakib əsərindən deyir xanım. Siz də qəbul edirsiniz. Biz də qəbul edirik. Bu, həqiqətən də Mirzə Fətəli Axundzadənin aldanmış kəvakib əsərindən olan nümunədir. Düzdür. Oxumuşdunuz bu əsəri ümumiyyətdə? Bu yayda inşallah oxuyarım. Oxuyun, oxuyun. Mirzə Fətəli Axundzadə Azərbaycan dramaturgiyasının banisidir bildiyiniz kimi və hal-hazırda da Bakı teatrlarında, Azərbaycan teatrlarında onun əsərləri üzərində qurulmuş tamaşalar repertuarlarında var. Gedin, baxın, oxuyun, maraqlanın. Siz isə finaldasınız, Tural. Təbrik edirik və uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. 7 gözəl şəlaləsi Qəbələ rayonunun hansı qəsəbəsində yerləşir? Vaxt getdi. Məlik Cabbarlı, Məlik, buyurun. Vəndam. Vəndam qəsəbəsində, bəli.
Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Məlik Cabbarlıdır. Məlik, buyurun. Məlik, xoş gördük. Salamlayırıq sizi. Necəsiz? Yaxşıyam, sağ olun. Əhvalınız necədir? Siz necəsiz? Biz, siz yaxşı oynasınız, biz də yaxşı olacaq. Yəni, bizim əhvalımız sizin oyununuzdan, oyun tərzinizdən asılıdır. Sizə uğurlar arzulayırıq. Sağ olun. Və gəlin tanış olaq sizdən, buyurun. Mən Məlik Cabbarlı, 2001-ci ildə Qəbələ rayon Zarağan kəndində anadan olmuşam. 2007-ci ildə Qəbələ rayon Zarağan kənd tam orta məktəbinə 1-ci sinifinə daxil olmuşam. 2018-ci ildə 11-ci sinifini qurtarmışam. Özüm haqqında futbolla maraqlanıram, Qalçıray Azərkeşiyəm. Ali təhsil ocağına qəbul olunmaq fikriniz yoxdur. Var. Və niyə danışmırsınız onun haqqında? İkinci ixtisas qrupumda ilk qəbul imtihanda iştirak etdim. 600 bal topladım. 600 bal toplamışsınız. İkinci imtihanda iştirak edəcəksiniz mi? Edəcəm. Edəcəksiniz. Sizə daha çox bal toplamağı arzulayırıq, uğurlar arzulayırıq və gəlin keçək mövzu seçiminə. Coğrafiya. Coğrafiya. Məlik coğrafiyanı seçdi və biz Məliklə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Baş Şirvan kollektoru hara tökülür? Vaxt getdi. Baş Şirvan kollektoru hara tökülür? Çox asan sual belədir. Baş Şirvan kollektoru hara tökülür? Kömək götürürsünüz. Kömək götürürsünüz. Buyurun. Agil Qulyev, mənim fikrimcə bu Xəzər dənizidir. Agil deyir ki, bu Xəzər dənizidir. Qəbul edir. Qəbul edirsiniz. Məlik, baş Şirvan kollektoru Mingəçevir su anbarına tökülmür. Amma Xəzər dənizinə tökülür. Bəli. Təəssüflər olsun ki, çox asan sualda köməyiniz getdi. Keçən növbəti suala. İki çay hövzəsi arasında qalan yüksəklik necə adlanır? Vaxt getdi. İki çay hövzəsi arasında qalan yüksəklik necə adlanır? Məlik, vaxt bitdi. Sual aydın oldu sizə? Aydın olmadı. İki çay hövzəsi arasında qalan yüksəklik necə adlanır? Su ayrıcı. Cavabınız? Su ayrıcı. Bəli, bu su ayrıcıdır, düzdür. Və üçüncü sual. Kiçik Qafqaz təbii vilayətinə neçə fiziki coğrafi rayon daxildir? Vaxt getdi. Məlik, beləliklə, Kiçik Qafqaz təbii vilayətinə neçə fiziki coğrafi rayon daxildir? Köməyiniz var. İstifadə edəyim. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa? Ülvi Kərimov, Azərbaycan Dövlət İqtisad Universiteti, 3-cü kurs. Mənim fikrimcə bu 3-dür. Yuxarı Qarabağ, Kəlbəcər, Laçın və Gəncə Qazax, qısa coğrafi rayonları. Fiziki coğrafi rayonlardan söhbət. 3 deyildi. Çox sağ olun. 3 deyildi. Qəbul edin. Qəbul edirsiniz. Eləyim? Bəl. Elədim. Məlik, mən belə başa düşdüm ki, sizdə bugün heç oyun, yarışma ruhu yoxdur. Bilmirəm, həyəcanlandı, yoxsa həqiqətən bilmirsiniz bu sualların cavabını. Amma Kiçik Qafqaz təbii vilayətinə daxil olan bu Qarabağ dağları, Qarabağ vulkan yaylası, Həkəri və Gəncə 4 fiziki coğrafi rayon daxildir. Kiçik Qafqaz təbii vilayətinə çox təəssüf.
Eybi yox, yarışmadır, oyundur. Uğurlar sizə, çox sağ olun. Və biz hörmətli tamaşaçıları keçirik sonuncu seçim turumuza. Sual belədir. 1806-cı ildə indiki Qəbələ şəhərində anadan olmuş və Rəşid bəy və Saadət xanım adlı əsərin müəllifi olan yazıçı kimdir? Vaxt getdi. Fidan Cəfərova, buyurun Fidan xanım. İsmail bəy Qutqaşınlı. İsmail bəy Qutqaşınlı. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Fidan Cəfərovadır. Fidan xanım, buyurun. Fidan xanım, xoş gördük sizi. Xoş gördük. Uğurlar arzulayırıq. Sağ olun. Və gəlin özünüz haqqında qısaca olaraq bizə məlumat verin. Mən Fidan Cəfərova. 2001-ci ildə Qəbələ şəhərində anadan olmuşam. 2007-ci ildə Qəbələ şəhər 2 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. Hazırda həm məktəb bitirmişəm. 2-ci ixtisas qrupu üzrə hazırlaşıram. 1-ci qəbul imtihanında da 685 bal toplamışam. Maliyyə fakültəsini də seçmək istəyirəm. İqtisad Üniversitesi. Bəli. İkinci imtihanda yəqin... İştirak etməyəcəm. Etməyəcəyiz. Bəli. Aydın məsələdir. Uğurlar sizə. Çox sağ olun. Fidan xanım, gəlin keçək mövzu seçiminə. Buyurun. Olsun coğrafiya. Coğrafiya. Fidan coğrafiyanı seçdi. Biz Fidanın coğrafiya mövzusunda oyunumuza başlayırıq. Fidan xanım, sual belədir. Zəyəm çay, Gülan çay, Əlincə çay, Qudyal çay, Əlican çay. Sadalanan çaylardan hansı birbaşa Xəzər dənizinə tökülür? Qudyal çay. Vaxt getmədə cavab verir. Getməsin, bəli. Qudyal çay. Bəli, bu Qudyal çaydır, düzdür. Növbəti sual. Əslində, belə də olmalıdır. Vaxt getmədən cavab verməlisiniz. Çünki ikinci qrup üzrə hazırlaşmışsınız. Sual belədir. Xəzərin ən duzlu hissəsi Cənub və Cənub Şərqidir. Bəs bunun səbəbi və ya səbəbləri nədir? Vaxt getdi. Vaxt getdi. Saxlayaq? Bəli. Saxladıq. İsti olanda necə iqlim olur? Kəskin quraq iqlimin olması. Kəskin quraq iqlimin olması. Və digər səbəbində mən deyirəm sizə. Burada bu, deməli, Cənub və Cənub Şərqdə Xəzər heç bir böyük çayın tökülməməsi. Bəli. Bu ikinci səbəb idi. Qəbul olundu sizin cavabınız. Bəli. Düzdür. Bəli. Növbəti sual. Göygöl Milli Parkı hansı fiziki coğrafi rayonun ərazisində yerləşir? Vaxt getsin. Bəli. Vaxt getdi. Göygöl Milli Parkı hansı fiziki coğrafi rayonun ərazisində yerləşir? Mən düşündüm ki, siz bu suala fikirləşmədən cavab edəcəksiniz. Bax, bax. Bitti vaxt. Gəncə fiziki coğrafi rayonunun arasında yerləş. Niyə fikirləşdiniz bu qədər? Baxdınız. Göygöl haradadır? Göygöl Murad Dağlandı. Cavabınız? Gəncə fiziki coğrafi rayonunda yerləşir. Gəncə fiziki coğrafi rayonunun arasında yerləşir Göygöl Milli Parkı. Bəli. Belə, Fidan xanım, bitdi coğrafiya. Keçək növbəti mövzuları. Tarix etnografiya. Tarix və etnografiya. Fidan tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Atropatena dövlətində midya yağı adlandırılan nə idi? Vaxt getdi. Var bəli. Dayansın vaxt. Nefti midya yağı adlandırırdılar. Nefti? Bəli. Atropatena dövlətində midya yağı adlandırırdılar. Bəli. Növbəti sual.
Sovet rejiminə qarşı baş vermiş hansı üsyana rəhbərlik etmək üçün hərbi şura yaradılmışdı? Vaxt getdi. Vaxt dayansın. Dayansın. Gəncə üsyanına rəhbərlik etmək üçün hərbi şura yaradılmışdı. Tamamilə doğrudur. Gəncə fiziki coğrafi rayonu, Gəncə üsyanı. Sual belədir. 1839-1843-cü illərdə Rusiya tərəfindən Şimali Azərbaycanda keçirilən islahat hansı idi? Pul islahatı. Pul islahatı, bəli. Beləliklə, tarix etnografiyanı siz daha tez bir zaman kəsiklə bitirdiniz, nəinki coğrafiyanı. Və üçüncü mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Amma orada ədəbiyyat sualı da var. Fidan dil və ədəbiyyatı seçdi və biz Fidandan dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Biz indi çəkilişdəyik. Çəkilişdəyik sözünün kökü hansı sözdür? Vaxt getdi. Dayanır ama. Bəli. Vaxt dayansın. Vaxt olsun. Ütəcək indi. Vaxt bitdi. Deməli, Fidan xanım, çəkilişdəyik sözünün kökü hansı sözdür? Çək. Yəni, feildir. Çək. Çək. Biz, yəni, bizə onun feili olub-olmamalı lazım deyil. Çəkmək. Bizə çək. Söz lazım idi. Bu, çək sözüdür. Çəkmək. Bəli. Növbəti sual. Candar ağa gəlmişdi ki, orada sakitlik yaratsın. Tabiəli mürəkkəb cümləsində zərflik, budaq cümləsinin hansı növü işlənmişdi? Vaxt geçsin. Məqsəd. Məqsəd budaq cümləsi deyirsiniz. Və bu, həqiqətən də məqsəd budaq cümləsidir, bəli. Və nəhayət ki, Fidan xanım, 9-cu suala gəlib çatdıq. Bu, ədəbiyyat sualıdır. Bəxtiyar Vahabzadənin Dədə Qorqud dastanının motivləri əsasında yazdığı piyesi hansıdır? Vaxt getdi. Köməkdən istifadə eləmək istəyirsiniz. Amma deyəsən, tamaşaçılarımızdan heç biri sizə kömək eləmək, nəinki istəmir, sadəcə olaraq kömək edə bilmirlər. Bilən yoxdur. Çox məşhur bir piyesdir və Milli Dram Teatrının səhnəsində uğurla bu piyes əsasında qoyulan tamaşada, repertuarda idi. Piyes. Necə? Təkrar edirəm. Nəyi? Sualı. Aha, sualı. Buyurun. Akşin Nəsirov, mən fikrimcə bu Qorqud piyesidir. Qorqud piyesi. Akşin bəyim fikrincə bu Qorqud piyesidir. Belə. Qəbul edirəm, başqa ağlıma bir şey gəlmir. Başqa variantınız yoxdur. Mən həmişə bir şeyə təəssüflənirəm bizim yarışmamızda, bizim oyunumuzda. Çox oyunçular olub. Demək olar ki, 90%-i, 85-90%-i oyuncularımızın ancaq testlərə, yəni testlərə aidiyyəti olan sualları cavablandırırlar vaxt getmədən. Məktəb proqramı çərçivəsində olan, belə deyək. Əslində, bu da Bəxtiyar Vahabzadənin əsəri məktəb proqramında var. Sadəcə olaraq siz ikinci qrupa hazırlaşdığınız üçün yəqin ki, ədəbiyyatla o qədər də aranız yoxdur, maraqlanmamışsınız. Və çox təəssüf ki, zalda oturanlar da bizim tamaşaçılarımız bugün bunu bilmir. Bu həm də bizim mədəniyyət və incəsənətimizlə bağlı olan bir məlumatdır, bir faktdır. Həm də ədəbiyyatımızla teatrla bir vasitə bağlı olan, həm də ədəbiyyatımızla bağlı olan bir sualdır. Çox təəssüf. 9-cu sualdan getmək
üzücüdür. Fidan xanım. Hətta mən də bu təəssüf hissini keçirəm. İndi Vahabzadənin Dərdə Qorqud dastanının motivləri əsasında yazdığı piyes isə özümüzü kəsən qılıncı idi. Aysu xanım deyəsən bilirdi bu sualın cavabını. Tanış gəldi sizə bu ad, bu piyes? Ad bəli, amma bağlı olduqlarını bilmədim, bir-birinlə bağlı. Piyesi bilmədiniz. Özümüzü kəsən qılınc. Ədəbiyyatı oxusaydınız məktəbdə, maraqlanardınız, biləcəkdiniz. Çox təəssüf. Fidan xanım. 9-cu sualdan oyun turumuzu tərk edirsiniz. Üzücü dəstində, amma çalışın, pozitiv olun, üzülməyin. Uğurlar sizə, çox sağ olun. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Tural Məmmədov və Asiman Baxışova. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları isə demək olar ki, seçim turumuzun qaydaları ilə eynidir. Yəni, final sualı səsləndiriləcək, vaxt getdi sözündən sonra zil səsi səslənəcək və ondan sonra siz düymələri basacaqsınız. Kim daha çevik olsa cavab verəcək. Sual şəkilli sualdır. Şəkildə gördüyünüz bu dağ Naxçıvan Muxtar Respublikasının Culfa rayonunun ərazisində yerləşir. Dağın dəniz səviyyəsindən hündürlüyü 2415 metrdir. Bir əfsanəyə görə dağda və ətraf ərazilərdə çox sayda bu heyvan olduğundan yerli əhali buranın adını məhz belə qoymuşdu. Digər bir əfsanədə dağın adını Nuh Peyğəmbərin verdiyi qeyd edilir. Zirvəsinin formasına görə Haça dağ da adlandırılan bu məşhur dağ hansıdır? Sakit olaq, diqqət. Vaxt getdi. Tural Məmmədov. Tural. Bu ilan dağdır. Fikirləşirsiniz ki, bu ilan dağdır. Asiman xanım, siz cəhd elədiniz, cəhd eləmədiniz heç. Necə? Versiyam yoxdur. Versiyanız yoxdur. Amma ipucu var idi sualın içində. Çox aydın şəkildə bildirirdi. Sadəcə olaraq siz, ümumiyyətlə, yəqin ki, bu dağdan xəbəriniz yoxdur. O ki, qaldı Tural Məmmədovun cavabına. Yəqin ki, əfsanəyə görə dağda və ətraf ərazilərdə bu heyvan olduğundan, Asiman xanım, yerli əhali buranın adını məhz belə qoymuşdu. Və bu dağ, Turalın dediyi, İlan dağdır. İlan dağ. Tural, sevinmədiniz? Sevindiniz. Aydındır. Amma heç bir reaksiyanızı görmədim mən. Yəqin ki, bilirdiniz ki, bu doğru cavabdır da. Bəs sevinç, bəs qalibiyyət sevinci. Bax, indi nəsə var, nəsə görürəm. Əziz tamaşaçılar, beləliklə, bugünkü yarışmamızın qalibi Tural Məmmədovdur. Tural, buyurun. Bəlkə bir centlimin kimi istəyirdiniz ki, Asiman xanım utsun. Ona görə belə reaksiya vermədiniz. Bu bir zarafatdır təbii ki, Tural. Təbrik edirik sizi. Uğurlar arzulayırıq və böyük məmnuniyyətlə sizin hədiyələrinizi təqdim eləmək istəyirəm sizə. Bu diplom, mən Azərbaycanlıya Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyindəndir. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Onu da qeyd edim ki, bugünkü yarışmamızın qalibi kimi siz ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz. Onluğun oyununda və orada da qalib gəlsəz, ilin finalına çıxasınız və öz doğma Qəbələ rayonunu orada təmsil edəcəksiniz. İndi isə ürək sözləriniz varsa, buyurun, söyləyə bilərsiniz. Mikrofona zəhmət olunuz. Öncə bu qalibiyyəti mənə
qalib gəlməkdə mənə kömək edən müəllimlərimə, valideynlərimə öz təşəkkürümü bildirirəm. Evdən çıxanda atam demişdi ki, əgər qalib gəlsən, sabah mənim ad günümdür. Mənim ad günümə onu hədiyyə eləyərsən. Ata, hədiyyə elədim. Biz də sizi təbrik edirik. Təbriklərinizə də qoşuluruq. Sizə uğurlar arzulayırıq. Və qarşıdakı yarışmalarda görüşənə dək. Çox sağ olun. Buyurun. Qəbələ gəncləri ilə bugünkü bilik döyüşümüz sona çatdı, hörmətli televiziya tamaşaçıları. Bugünün qalibi növbəti qələbəyə gedən yolda özünə cığır açdı. Ümid edirik ki, o növbəti yarışmaya daha çox hazırlaşacaq və bu dəfə Qəbələni qalib etmək üçün əlindən gələni əsirgəməyəcək. Yarışmamızın hər buraxılışı göstərir ki, gənclərimiz Azərbaycanı tanımaq üçün səy göstərir. Oxuyur, öyrənirlər. Əziz gənclər, həmişə belə davam edin. Çünki məqsədimiz Azərbaycanı tanımaq və tanıtmaqdır. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!